Nə salam? Atam, ses salma, yatanlar ayılar, qoy hələ yatsın. Yatmışlar, razı deyiləm, kimsə oyatsın. De, Elmlər Akademiyası. Bu hara gəlmişik ha? Hara şahı? Biz hara gəlmişik ha can oyu? Ha, mən nə bilim, mən yatmışdım ha kişi. Ha zay. Biz hara gəlmişik? Ay müəllim, mən də yatmışdım da, yorğun idim. Ha mən, hə, mən sarıyım sana, sən yatmışdın. Ha bu mən yatmışdım. Ha bu şair yatmışdı. Bəs maşın kim sürüb ay can oyayım sən? Maşını mən sürmüşəm. Ay sağ ol, maşını sən sürübsənsə, hə, bəs mən hara gəlmişik? Gəncəyə gəlmişik. Ay müəllim, nəyə əsəbləşsən ey o saat ya? Sən axşam 20 yanvarda maşına minəndə dülündü idin. İçmişdin. Elmlər Akademiyasında iclas keçirilib. Çoxu da yatıb. Ala, mən deyənlər, bu siz üçün qocalar evi deyil, yatasınız. Onsuz da yatırsınız da. İş görənimiz var ki, necə olur ala? Deyirəm bizdə alimi yatır, məmuru yatır, deputatı yatır, iş görəni də yatır. Belə eləyirsiniz, hər şeyi yatışdırırsınız da. Akademiyanın sədri İsa Beyli də qeyd edib deyib ki, iclasımız bomba keçib. Mən gözümlə görməmişəm. İsa müəllim də Mağol 20 yanvar faciəsindən 26 fevral faciəsinəcən xeyli artırıb ha. Yadınızda da 20 yanvarda danışdığı lalapiti. Üniversite Akademik kitabxanasında mənim şəkil yoxdur. Tinniyor. Tinimiz düzdür. Deyirəm ala, aləmi belə olanın televiziya aləmi də belə olar da. Nə yaxşı bayaqdan durmusunuz, əllə qolundan danışırsınız. Yaxşıdır belə, yaxşı deyil. Sən danış. Əlsiz danış mənlə. Əlsiz danış. Mənlə əlsiz danış. Deyir ki, sözümün düz olduğu yerdə böyük eləməyim özümə. Sən deyirsən ki, mənim sənətim var. Git ağzımı danışıq, əsəbəm görəm ha mənim deyirəm. Şimdi gəlmirsən bura məndən şey danışmağa. Mən səndən Get daşığı o tərəfdə girdirəm. Sən bir şey gəl olsan az, çörək kesmişəm, gəlmişəm səndən. Çörək kəsmisən amma Ayıb da sən. Ala, hansı verilişi atırsan, biri deyir ərim mənə xəyanət eləyib, o birisi deyir arvadım. Bu birisi deyir yo, mən qaynananla yaşamaq istəmirəm. O birisi götürüb uşağını atır, bu birisi də deyir uşağa görə aliment pulu vermirlər. Hə, qonaqlar betər, ekspertlər onlardan da betər. Allah betərindən saxlasın. Üzümü tuturam televiziya rəhbərlərinə. Hala, mən deyənlər xalqa xidmət eləyin, sponsorlara yox. Hələ belə eləyirsiniz ki, camaat özünə ya sponsor axtarır, ya da ki, belə. Bax bu qızdır, taksiyəm, gətirmişəm. Düşüb maşından qaçır, pulumu vermir. Bax düşüb qaçır maşından. Bax mən bunu neyniyim? Kimə şikayət eləyim mən bunu? Bax qaçdı getdi. Bax qaçdı getdi. Ay xanım, pulumu verin mənim. Qaçdı getdi baxın. Tinniyor. Tinimiz düzdür. Deyəsən Azərişıq da qara işlərə əl atıb ha, camaatı qaralayır. Demək 5 manat 6 qəpik. 30 manatda vurulub. 30 manatda köçüb. Baxaq, okey. 35 manatdan qaldı 24 manat 80 qəpik. Haram haram xoşunuz olsun. Qardaşlar, mən deyənlər sözü də belə şotçuka otusturub artıq pul alırlar. Neynəsinlər? Bizim artığımıza qalıblar da. Atam balası, bunların şotçukları nə qədər əyri olsa, indi öz aramızdır. Bizim tinimiz düppədüzdür ya.